İstəyirsən namaz qıl, oruç tut, deyir, mən nə günah eləmişəm ki. Yəni, namaz qılan insan gərək günahkar olsun, deyir. Yəni, insanlar nə cavab bilmiyorlar, necə nəsiyyətlər. Namaz qılan insan günahsız olsun, düzdür? Belə. Yəni, onlara biz yəqin ki, Peyğəmbər sallallahu əleyhi və səlləm həyatını, sahabilərin həyatını danışmalıyıq. Yəni, namazın əmr olunduğu ilk topluluq kim idi? Sahabə topluluğu. Onlar günah dedirdilər, amma namaz da qılırdılar. Və onlara başa salmaq lazımdır ki, namaz qılmayan insan günahlardan uzaqlaşa bilməz. Necə Allah Azze və Cəllə nə deyir? İnnə salətə tənhə anil fəhşəi vəl münkər. Şübhəsiz ki, namaz insanları münkərdən və fuhşiyatlardan, münkər pis əməllər, fuhşiyat, gizli və açıq günahlardan uzaqlaşdırar. İnsan namaz qılmalıdır ki, günahlardan uzaqlaşa bilsin. Əgər bir qul deyirsə ki, mən günahsız olacağım və günahlardan tövbə edib sonra namaz qılacağım, bu şeytanın onu aldatmasıdır. Çünki Allah Azze və Cəllə deyir axı, namaz insanı fuhşiyatdan və münkərdən çəkindirir. Ona görə o insanlara və yaşlı, cavan fərq eləmir. Tövsiyə eləmək lazımdır ki, Quranın əhkamlarına riayət eləsinlər. Biz onlara soruşsaq, sən müsəlmansın, deyəcək, əlhəmdülillah, Allaha şükür olsun ki, müsəlmanam. Allah'a qəbul edirsən, deyəcək, bəli. Peyğəmbərini qəbul edirsən, bəli. Allah Azze və Cəllə belə deyir. Sən namaz qılmalısan ki, tövbə edib günahlarından uzaq dura biləsən. Sən onu gözləyirsən ki, sən tövbə eləyəcəksən, ondan sonra nə vaxtsa namaz qılacaqsan, bu şeytanın ancaq səni sağdan, belə deyim də, allatması və haqqı sənə uzaqlaşdırmasıdır.